Assalamu alaikum, Xəzər Asu baxlı. Şopurlar və fermerlər üçün yaxşı yengilik. Özlərimizdə Xəzər Asu Bıçaqçıda yengi zapravki açıldı. Sifətli salarikaya benzin gerek olsa gəl arasılar. Mənzilə videonun oxuruna çəldi görsəcəklər, çündürüb narxına olanını aytıb ötəmiz. Mənzillərimiz dostlayına, bən tərəfi bu gəncə geçişi asma köpür. Bən tərəfimiz üçün yol idara. Şunun gəl arasayızlar. Şimdi Bıçaqçı Cuandır tərəfi qaraq girki tərəsilə. Azı ilə videonu koyup bərəmiz sizlərə görəsilə. Yəni dostlar asma köpür yandan bən tərəfə qara baylandıq. Bıçaqçı Cuandırı yol ayına. Videonun işlerini tezləşdirib bərəmiz görəriz. Bizlə gerek olsaydı adreslarımızı açındır vaydı bitəmiz. Bən tərəfimiz yani Cuandara gitiş, Cuandara ayak tərəf, bən tərəf 12 Narvan, bən tərəf Bıçaqçı Atalıqı yolu, Eşek Köprü Baradan. Bən tərəflərimizin az bizə videoda görüyələrsin, girik gəyə eləmiz. Asma köpürdən, asfazoluddan girik gələ veriş. Bedləyinə Bıçaqçının idarası. Yani tört yolda durumuz bundan bən tərəfə qarab, Atalıq tərəfə qarab gitəmiz. Bıçaqçı, garacı onunla. Dostlayın abi bu Bıçaqçı Cuandırı tört yolayına. Şöyle gələsiz adam çət tərəfə qarab buralasılar. Sonra gitsiniz de Cuandır, bən tərəf 12 Narvan. Yine bizə Bıçaqçı'ya vuruldık. Ben ahırı Atalıqa çıkan yol, Eşek Köpür bu. Şimdi bara arasılayına 100 metre yürüyenden gemisi zınak çıkadı. Bir de benzinin nark navaları bilen gösterdiğimizi doğru. Yani Eşek Köpür'e 7-10 tarafa kadar girasılayına bu benzin. Şimdi girasıla. Ben tarafım bir 200 metre yürümeyiz de. Şu transformatör yanına ödeyip var. Nazlı özdeş yol. Doğru bir izin zafatını yapmadan. Sifətli 80 benzin gerek olsa, iyi dizilini səliyərkə gerek olsa, gələ arasında şöyle. Dostlayına mənzillər əmməsini görsətdib ötdik. Telefon nömer, adreslar yenə işi ekran aslında yazıb kaldır aman. Sifətli həm arzon benzinlə gerek olsa, şöyle gələ arasında həm məyəri görünlər 8000 son 1 litri. Bir de 7600 son. Həm benzini 80 benzinlə 100 ezlərə maşın şakırdam edinə garantiyalı. Yaxşı sifətli benzin gerek olsa, şöyle gələ arasında yine. Sizler Cem Pilus kanalına ait kesinizdir. Yani köprü kazanızla, firmille köprü salari kazanızla bonus hızı bir yana koşu bir adla kutak olasın. Gel arasıyla bulmasam, şopullara şu videonun taşak koyamız. Like, patlis, yoldan çıkmasın.